Baxdınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Avropanın sərt qışı gördüyünüz kimi hələ də davam edir. Bütün Avropa ölkələrinə demək olar ki, həftə sonundan başlayan qar yağışı hələ də yağmağa davam edir. Daha çox bu qar yağışının düşdüyü ölkələr Niderland, Belçika, Almanya və Böyük Britaniyadır. Böyük Britaniya, Almanya və Niderlandda həftə sonu yağan qar yağışı ilə əlaqədar olaraq həm regional qatarların hərəkətində, həm də təyyarələrin uçuşunda xeyli problemlər yaranıb. Belə ki, həm Almanyada, həm də Niderlandda qatarların hərəkəti demək olar ki, tamamən dayandırılıb. Həm ölkə içi, həm də Avropa içi qatarların hərəkətində demək olar ki, məhdudiyyətlər yaranıb. Bugün saat 12-yə qədər ümumiyyətlə Niderland ərazisində heç bir qatar hərəkət etməyib. Bu da təbii ki, yağan güclü qarla əlaqəlidir. Son 10 ilin ən sərt qışıdır. Niderlandın hidrometeorologları bu barədə dünən axşam da bir daha xəbərdarlıq etdilər. Ən son bu qədər qar yağışı və bu qədər şaxtalı hava 2010-cu ildə Avropada olmuşdu və ona görə də ölkə ərazisində qırmızı kod alarmı elan edildi. Bununla əlaqədar olaraq da həm məktəblərin bərpası, açılışı, uşaqların dərsə getməyi, həm də bir sürü başqa problemlər yaşandı Niderlandda. Bundan başqa Avropanın digər ölkələrində də, Belçikada da bənzər problemlər yaşandı. Ən böyük problem isə vaksinlərin vurulması ilə bağlı oldu. Soyuq hava şəraiti vaksinlərin vurulmasını da ləngitdi. Belə ki, bugün həm Niderlandda, həm Belçikada, həm də Böyük Britaniyada vaksinlərin vurulmasına bir günlük ara verildi. Çünki yolların sürüşkən olması, sürücülərin bu günlər ərzində qəzalar törətməsi ilə əlaqədar olaraq insanları əslində çox vacib olmadığı müddətcə evdən çıxmamağa çağırdılar. Təbii olaraq buna əməl etdilər. Niderland ərazisində də qəzalar baş verdi dünən gecə saatlarında, çünki yağan güclü qar və fırtına avtomobil yollarında sürüşkənlik və qarların təpələr formasında toplanmasına səbəb oldu. Bu da sürücülər üçün çox böyük problemlər yaratdı. Həmçinin eyni problem Almanya və Belçikada da yarandı. Əslində, hidrometeoroloqlar xəbərdarlıq etdilər ki, bu günlər ərzində qarın yağma hündürlüyü 10 santimetrdən 30 santimetrə qədər olacaq. Biz dünən əslində ölçdük, 17-20 santimetr arasında Niderlanda qar yağışının düşdüyünün şahidi olduq. Bu rəqəm Almanyada və Belçikada isə dəyişirdi. Almanyada 22 santimetr, Belçikada isə 15 santimetr arasında dəyişirdi. Havanın temperaturu isə mənfi 15-20 dərəcələr arasında olacaq. Bu da bayaq da qeyd etdiyim kimi Avropada son 10 ilin ən soyuq havasıdır. Bununla əlaqədar olaraq da həm hidrometeoroloqlar, həm də səlahiyyətli orqanlar insanlara vaxtaşırı xəbərdarlıq edirlər. Bilirsiniz, Avropanın bir çox ölkələri həm də velosiped yolları ilə zəngindir və infrastruktur var. Ancaq buna baxmayaraq velosipedlərlə də yola çıxmamaq xəbərdarlığı verildi. Uşaqlar üçün isə ən yaxşı hava da əslində həm uşaqlar qarda oynayırlar, təmiz havanın dadını çıxardırlar. Amma bütün bunlara baxmayaraq, axşam saatlarında havanın hərarəti mənfi 20 dərəcələrə qədər inir. Bax belə, hələ ki məndə olan ən son xəbərlər bunlar idi. Siz isə bizə baxmağa davam edin, çünki Avropadan və dünyadan ən son xəbərləri, ən real xəbərləri sizə çatdırmağa çalışırıq. Hələlik.